Bugün karar aldık ki, elden söyle komandası üst tutaq Goranboyun məşhur Ballıqaya kəndinə. Bu kənd çox qədim kənddir. Və qədim olmağı ilə bərabər insanlar yay aylarında havalar isinəndə öz ailə üzvləri ilə bərabər istirahət etmək üçün də bax bu kəndə, bu Ballıqaya ərazisinə üst tuturlar. Təbiəti çox gözəldir, havası təmizdir və bu kəndin adının yaranması, adı haqqında olan rəvayətdə söylənilir ki, arılar bir yerdən digər yerə köç edirlər, uçurlar. Bunu arı saxlayanlar daha yaxşı bilirlər. Artıq təbiət oyananda, ağaçlar çiçək açanda arılar özləri üçün ehtiyat toplamaq məqsədi ilə yuvalarından çıxırlar və köç edirlər. Hansı ərazidə daha çox çiçək varsa, hansı ərazidə daha çox nektar varsa və o əraziyə gəlirlər. Bu meşə sahələri də ola bilər, dağ sahələri də ola bilər, fərq etməz. Əsas odur ki, arılar üçün əlverişli yer olsun. Və deyilənə görə məndən sağ tərəfdə yuxarıda bu qayanın da üzərinə arılar bir zamanlar köç ediblər, gəliblər. Müəyyən bir vaxtdan sonra insanlar görüblər ki, həmin qayanın başında arı yuva qurub və orada bal var. Elə buradan da adı yaranıb, olub Ballıqaya. Elə o vaxt, bu vaxt ta qədimdən bu günə qədər bu ərazini Ballıqaya ərazisi adlandırıblar. Dayandığımız yer isə çaydır. Buradan çay axır və bu çayın adı Qara çaydır. Çayın adı qara olması, onun rənginin qara olması demək deyil. Sadəcə yuxarıda Murov dağıdır, məşhur Murov dağı və Murov dağıda olan müəyyən yerlər var, ərazilər var ki, onları adla tanıyırlar, insanlar və belə adlandırırlar. Orada da bir qara keçid deyilən yer var. O yerdə böyük ölçüdə qara daşlar var və keçilməsi çətin olan yer olduğundan qara keçid adlandırırlar daşların adı ilə. Və o qara keçiddən, dağların arasından bu çay axıb gəlir. Elə o yerin adına görə də bu çayı qara çay adlandırırlar. Rəngi qara deyil və içməlidir. Mən də içim. Yüngül sudur. Adətən su var ağır adlandırırlar. Su var yüngül adlandırırlar. Bu çayın da suyu yüngüldür. Yəni insan içdikcə içmək istəyir və dadından doymursan. Biz Azərbaycan təbiətini gəzirik. Qarşımıza çıxan nə varsa çəkib siz tamaşaçılara təqdim edirik. Daha sonra bir təyam hazırlayırıq ki, onu da sizə təqdim edək. Biz ilk olaraq bir girişi bu ərazidən, məşhur Goranboyun Ballıqaya adlanan ərazisindən elədik. Qarşıda daha maraqlı mənzərələr, görüntülər qarşımıza çıxacaq. Biz buna əminik və çəkib sizə göstərəcəyik. Bu yerə qədər, bu qədər. Gözünüz eldən şölə verilişində olsun. Bizimlə tam fərqlidir, çox maraqlıdır. O səbəbdən izləməyi unutmayın. Bura qədər. Qaraçay boyunca hərəkət edirik, yuxarıda şəlalə var, o şəlaləyə doğru hərəkət edəcəyik. Yoruldum, istədim bu ağacın kənarında əyləşim, biraz dincəlim, Ballıqaya şəlaləsinə bir qədər yolumuz var. Və bu çayın kənarında əyləşməyimiz bir məqsəd də var. Yorulduğum üçün özümə bir mini axtarırdım. Yavaş-yavaş gəldim və gördüm burada bir gözəl, uzun qulaq özü üçün otlayır. Dünyada ən gözəl göz uzun qulağın gözüdür. Çox
mənalı gözleri var. Sanki həsrət çəkir. Sanki yarı yolu gözləyir bu uzun qulaqlar. Və onu da qeyd edeyim ki, uzun qulaq o heyvandır ki, onu biz bütün işlərdə görə bilirik. Ən ağır yükləri, məsələ bu uzun qulaqlar dartıb aparırlar. Və qulaqları uzun olduğundan bunları uzun qulaq adlandırırlar. Dünyada ən bahalı pendir də Hollandiyada məsələ uzun qulaq südündən hazırlanır. Onu mayalandırmaq çox çətindir və çox bahalı pendir hesab olunur. Uzun qulağın südü də çox xeyirlidir və göy öskürəyi olur uşaqlarda. Göy öskürəyin qarşısını almaq üçün uzun qulaq südündən istifadə edirlər və daha sonra su çiçəyi xəstəliyin də sağalmasında məsələ uzun qulaq südündən istifadə edirlər. Bəzi evdə qalan xanımlar isə bəxtlərin açılması üçün uzun qulağı tərsinə minirlər. Amma bu mənə aid deyil. İstəyirəm bu nəqliyyat vasitəsindən istifadə edeyim. Görün, məni götürərmi? Biraz uzun qulaqlarla ehtiyatlı olmaq lazımdır. Çünki ataların bir belə məsələ var. Atdan yıxılan ölmür, amma uzun qulaqdan yıxılan ölür deyirlər. Və uzun qulaqların da qapması, dişləməsi çox pis olur. O görək bunu bir belə tutaq görək. Gət daşın üstündən minim, mən yorulmuşam, qalxmağa halım yoxdur. Hə? Getmə, getmə daha, getmə. Getmə, getmə. Ha, bura gel görürüm, hara gedirsən? Gel görürüm. Ha, yox, yaxşıdır. Gedər. Get görək. Ha. Bəlkə elə bundan gedək. Rejissorumuz, operatorumuz nə deyir? Bundan gedək. Baloca olmağına baxmayaraq, amma yük götürmə qabiliyyəti var. Uzun qulağın. Yaxşısı biz ayaqla hərəkət edirik. Hə, get. Get, sən gözəl heyvansan, get. Balıqaya kəndində yaşlı bir insan var. Yaşlı olmağına baxmayaraq, maşallah olsun, çox gümrahtır. Dağları qalxa-qalxa gəlib mənzilini tapdıq. Yaxınlaşacaq, soruşaq görə neçə yaşı var, nə işlə məşğul olur. Kənd sakinlərinin dediyinə görə, bu insanın yaşının yetərincə olmasına baxmayaraq, at üstündə də qıvraq dayanır, hətta at çapmağı da bacarır. Yavaş-yavaş yaxınlaşacaq həmin kənd sakininə, soruşaq görə neçə yaşı var, nə işlə məşğuldur və belə gümrah qalmağının səbəbi nədir? Salam əleyküm. Əleyküm salam. Ya Allah. Ya Allah. Nətərsiz? Sağ ol, sağ ol. Nə var, nə yox? Sağlığın. Adınız nədir? Səfər dadım. Səfər bəy. Səfər dadı, neçə yaşınız var? 87-in içinə girdi. Ay maşallah, 87 yaşınız var. Evet. Allah ömür versin. Bu dağların havasındandır mı, bu bulaqların suyundandır mı, bu at üstündə gəzməkdəndir mi belə cavan qalmaq? Hə, hə, at var, minmək. Bu yaşınızda da at minirsiniz? Hə, hə. Qorxmursunuz ki, yox, yıxar, eləyər? Yox, usta at minmək. Minirsiniz. Bəli. Dişləriniz öz dişinizdir? Öz ana dişimdir. Ana dişinizdir. Maşallah. Allah köməkdir. Bəzi gənclər var ki, yaşlarının 30-40 yaşları var, bəli, amma ağızlarında öz dişləri yoxdur. İndi o nəsillə köhnəndir, qadan alır. Nəsillə köhnəndir. Biz gənclərə nə tövsiyə edəriz, necə eləyəriz ki, biz də uzun ömürlü olaq, sağlam olaraq, bunun üçün nə etməliyik? O, ən birinci evdə ailə ilə münasib yaxşı olmaz. Aha. O, səni cavan saxlayar. Bir daha təşəkkür edirəm sizə. Ömrünüz uzun olsun. Gedək evə qonaq mı? Çox sağ olun, var olun. Elə sizinlə həm söhbət olduq, yanınızda olduq, ol, əlinizi sıxdım. Ol. Bu bizə kifayətdir. Sağ ol, sağ ol. Var olun.
Gəldi çatdıq məşhur şəlaləyə, Ballıqaya şəlaləsinə. Sadəcə insanlar, bura gələn turistlər, kənd sakinləri belə adlandırırlar və burada bir bənd hazırlayıblar, daşdan düzəldiblər, onun üzərindən axıb gəlir. Bu gördüyünüz Qara çay və bu Qara çayda keçib gedir Goranboy ərazilərini, kəndlərini, Naftalan kəndlərini içməli su ilə təmin edir. Murov dağda olan yer adları var ki, Qara çətin ərazisindən, şəlalələrdən, çayların, bulaqların axmaq nəticəsində bax bu gördüyünüz Qara çay axıb yavaş-yavaş gedir. İnsanların içməli su ilə təmin edir. Sağım da dağdır, arxam da dağdır, önümdə də dağlar var və kənd sakinləri söyləyirlər ki, bu dağda istədiyiniz heyvana rast gəlmək olar və bu yaxınlarda hətta kənd sakinlərinin dediyinə görə böyük bir ayı da görüblər. Azərbaycan təbiətində məsələ bu heyvanlara rast gəlmək mümkündür. Şəlalənin iti axması səsin yaranmasına səbəb olur. O səbəbdən mən də möhkəm danışmaq məcburiyyətindəyəm ki, tamaşaçılar mənim səsimi aydın eşidə bilsinlər. Və olduqca saf sudur, təmiz sudur. Çünki dağlardan, qayaların arasından, daşların arasından, mamırların, yosunların içərisindən süzülüb gəlir. Və göz yaşı kimi billurdur, safdır və yüngül sudur. Məsələ, bu axan su kənd sakinlərinin də Ballı qaya adlandırdıqları şəlalə. Yay aylarda, istər aylarda kənd sakinləri söyləyirlər ki, bu ərazilərə turistlər daha çox gəlirlər və burada bir istirahət edirlər, çadırlar qururlar, gecələyirlər, ocaq yandırırlar, yemək bişirirlər, çay içirlər və istirahətlərini təmin edirlər. Hava da həm günəş olur, həm günəş batır, buna baxmayaraq soyuqdur. Mütləq istirahətə yola düşürüksə, ən isti ayları seçərək təbiətin bax bu sərin yerinə üst tutmaq lazımdır. Biz də eldən çölə olaraq bu günləri gəldik Goranboyun məşhur Ballıqaya kəndinə. Bizimlə bərabər qalın. Diqqətimi çəkən bir şey var. Bu böyük daş parçalarıdır, qaya parçalarıdır. Və burada bir ağac var. Bu ağacın sanki bu ağacın kökü sanki bu iki böyük daş parçasını bir-birindən ayırır. Bilinmir bu qayaların, bu dağların, bu yurt yerlərinin yaşı bilinmir. Qədimdən qədimdir bu yer, yurt yerləri. O səbəbdən yəqin ki, təbiət hadisələri nəticəsində, zəlzələ nəticəsində gördüyünüz bu böyüklükdə qaya parçaları bu dağdan qopub aşağıya düşüblər. Və onu da diqqətinizə çatdırım ki, bu ağacın da yetərincə yaşı var. Bunun da yaşını bilən yoxdur və bar gətirir, hələ qurumayıbdır. Baxmayaraq ki, müəyyən təbiət hadisələrinə qarşı dayanıqlığı azalıbdır, müəyyən ziyanvericilər, həşəratlar ağacın bir hissəsində böyük oyuq əmələ gətirib. Əlimi dərinliyə sala bilmirəm, ola bilsin təbiətdir, ilan olar, nə olar. Çünki dağın düz yanındayıq. Kənd sakinlərinin dediyinə görə bir əsrdən çox yaşı var bu qoz ağacını. Kim əkib, nə vaxt əkib, necə əkib, bu barədə heç bir məlumat yoxdur. Amma tənhadır. Tənhalıq da pisdir, darıxdırıcıdır. İnsanlar kimi təbiətdə tək olanda yəqin ki, darıxır. Çünki bunlar da canlıdırlar, bunlar da təbiətdən qidalanırlar, su içirlər, fəsillərdə islanırlar, gün çıxanda quruyurlar, bar verirlər, yarpaqları tökülür.
budakları kırılır düşür. Ne bileyim, təbiyyətlə insanın bənzərliyi çoxdur. Və bu yerdə bir şiir yadıma düşdü. Uca dağ başında tənha bir ağac. Qəflətən fikrini çəkdi özümə. Düşündüm, bu ağac birliyə möhtac qalıbdır. Sıxıbdı onu dumanlıq. Bu ağac tək idi, yarpağı solğun. Qalmışdı küləklər əlində naçar, görünüşü cansıxan yarpağı solğun. Elə bil, başında min əzabı var. Nə bilim, hələ əsrlərə, illərə bələdçilik eləyəcək. Bax, bu qayalar, bu ağaclar, bu daşlar. Burada qaya parçaları çox böyüdür. Və hərəsinin də altında bir oyuq var, bir boşluq var. Bax, burada da görürəm, mənə azıq mağarasını xatırladır. Burada da bir boşluq var. Yağışdan qorunmaq üçün, daldalanmaq üçün, gizlənmək üçün yəqin ki, buradan istifadə eləmək olar. Ələxsus da həyat yoldaşın deyincən oldusa, köç gəl, bax bu oyuqda yaşa. Nə var burada görək? Çox qəribədir. Elə bil kimsə gətirib bu daşı böyük bir dağın altına ona dayaq üçün, dəstək üçün qoyub ki, bu böyüklükdə qaya uçmasın. Bu daşdan biri də içəridədir, amma keçid isə dar olduğundan içəri keçə bilmirəm. Aşağıda da bir böyüyü var dağın altında, kənd sakinləri oranı özləri üçün, necə deyirlər, qış azüqələrini saxlamaq üçün, boş əl altında işlənməyən nə varsa hamısını yığıblar. Qapısı bağlıdır, amma oranı da göstərəcəm sizə. Çox maraqlıdır. Ballı qayada mən ilk dəfə idi olurdum. Amma maraqlı təbiəti var, maraqlı görünüşü var. Hər tərəf, bax gördünüz, bu böyük ölçülü qaya parçaları ilə doludur. Burada bir körpü var, Daşdəmiroğlu körpüsü adlandırılır. Bu körpü uçub dağılsa da, amma müəyyən bir qalığı qalıbdır. Və deyilənə görə çay yerini bir zamanlar dəyişib. Yəni körpünün altı hissəsi ilə axırdı. O tərəfdən butaya keçmək üçün o körpüdən istifadə ediblər. Məlumatım bu qədərdir və bir yaşlı insan görürəm əyləşib, yəqin təbiət qoynunda dincəlir, hava qəbul eləyir. Yaxınlaşın, bəlkə bu körpü haqqında, bu ərazi haqqında müəyyən fikirlərə sahibdir. Ona görə yaxınlaşıq. Hər vaxtınız xeyir olsun. Əlinizi sıxım. Salam əleyküm. Adınızı bilək, zəhmət olmasa. Adım Maqsud. Maqsud bəy. Maqsud müəllim, burada körpü olmalıdır. Bəli. Amma bilmirəm harada. Daşdəmiroğlu körpüsü. Bu yerdir. Daşdəmiroğlu körpüsü, bax, oradır. Yaxınlaşaq körpüyə tərəf. Çox qədim körpüdür, 1800-cü illərdən qabaq olan körpüdür, 1700-cü illərdə tikilən bir körpüdür. Bu körpünün o vaxtı Daşdəmiroğlu rəhmətli tikdirib, özü də o vaxtı tikirlər yumurta ilə, qoyun südü ilə, alçıq onunla yoğurdu. Çay daşı? Bəli, gördük, hiç çay daşı, bunlar bu qaradaşlar, bu çay daşları, onunla örüblər. Bir də saman yəqin qatıblar. O vaxtı örgü palçığına bir o qədər saman qatmırdılar. Ələxsus belə yerdir, çünki saman su çəkərdir. Amma qoyunu yunu olub, qoyunu südü yunu, bir də yumurta. Onunla örüblər. O qalalar hamısı, bax bizdə Sarsıqdə bir kümbəz var, Xudu Baba kümbəzi, o da o cürə qoyun südü ilə, qoyunu yunu ilə və yumurta ilə.
Qız qalası həmçinin. Qalalar ümumiyyətlə əksəriyyəti köhnə tikililər, əyyam tikililər deyilsə. Bəli. Qədim tarixi abidələr var binalar. Onlar eyni zamanda körpülər. Bir yaxşı körpü o laf enli hal-hazırda işləyir durur və cəmaat onun üstündə gedib gəlirlər. Kürək çayının üstündə bizim bu dörd dağı ilə kəpəzə adlayan yerdə kürək çayısı da o da Hacı Bəviş olur görən boydan. Bəli. O saldırır o körpünü də. O da çox gözəl bir abidədir, qədim tikilidir. Amma çox möhkəm tikilib. Bu da möhkəm olur. Çox möhkəm olur. Maks müəllim, yəni bu körpü sağla sol tərəfi birləşdirib və insanlar yəni o tərəfdən bu taya rahat şəkildə keçmək üçün. At, mal, qoyun hamısı bu körpüdən istifadə edir. Yəni çox güclü gəlirmiş. Belə olmuyor. Bu çay çox güclü çayır. Burada mənim əmim vardı. 1890-cı illərdə dünyaya gəlmiş adam. Atam dinin böyük qardaşı idi. O danışırdı ki, mənim atam deyirdi, ay bala, mən gözüm açıq o körpünü elə görmüşəm. At keçə bilmirmiş insan. Çaydan deyir atı vururdu, sel yıxırdı, mal qoyun aparırdı. O rəhmətli deyir, bir körpün tikəndən sonra deyir, canımız tutar deyir, onun üstündən getdik gəldik. Hətta 18-ci ildə ermənilər buranı kəsin, buranı. Onda Qatır Məmmənin dəstəsi gəlib köməyini keçirdik deyir. Əmim onu da qarışırdı bizə. Bax bu körpüdən deyir, Daşdəmir onun körpünə çatanda Qatır Məmməd deyir, çığırdı bir dəfə ki, nə gələn Qatırın dəstə qorxularına deyirəm, sökürdü. Bax bu körpüdən adlayırlar, yoxsa deyir çaydan adlama mümkün deyil. Yenə də bu bizim bir tariximizdir. Bəli. Çox qədimdir. Nə ağacıdır bu? O Həmərsin nədir? Bu adı Zirnişdir. Zirniş. Zirnişdir bu. Onlar o it burnudur, Həmərsin nədir? Bəli. Çox maraqlıdır ki, həmin körpün üstündə. Bu Zirnişdir. Sanki bilirsiniz nəyə bənzədi? Dərmandır, dərman bitir. Bəli. Maqsud bəy. Dağlı qan təzyiqin dərmanıdır bu. Yarpağı da, meyvəsi də, çiçəyi də. Sanki... Kökü də gözə xeyirdir. Bunu kökün dəmləyibsə gözə xeyirdir. Bu ağac burada boy atmaqla, yaşıllıq içərisində olmaqla sanki bu ərazidən keçən insanlara bir göstəricidir. Bir istiqamət verir və söylür ki, bax burada qədimliyini qoruyub saxlayan bir körpü olub vaxtı ilə ki, insanlara xidmət edir və mən də onun üzərində boy atmışam. Bax, belə yaşıllaşmışam ki, məni görün və bu körpüyə diqqət edin. Maksud müəllim, bu ərazilər Azərbaycan ərazilərdir, Azərbaycan torpaqlarımızdır. Bəli, Goranboy ərazisidir. Ümumən, yəni bu ərazilərdə bilirəm ki, torpaqların çoxu dəmiyə torpaqlardır. Bəli, bəli. Yəni yağış yağır, torpağa can verir, taxla, kartof. Taxıl da, ot da, meyvə də, kartof da nə əkib becərsələr, hamısı dəmiyədir. Allah sizə ömür versin. Həm yorulmuşuq, həm azmışıq. Ona görə düşündük ki, yemək hazırlayaq, yiyək. Daha sonra səyahətimizə davam edəyərik. Müəyyən çəkilməli məkanlar var. Həmin məkanları çəkib yiyəndən sonra sizə təqdim edəyərik. Yol gələndə gördük, yaxşı bir quzu kəsiblər, bir toğlu kəsiblər. Və biz də komand üzvləri ilə fikirləşdik, nə alaq, nə bişirək. Dedi, bəlkə bir quzu. Ciyəri alaq, bütöv şəkildə, onu gözəl şəkildə hazırlayım. Həm biz yiyək, həm də tamaşaçılara təqdim edeyim. Bir ayrı cür bişirəcəm. Kabab eləyəcəm quzun içalatını, ciyərini. Amma başqa formada təqdim eləmək istəyirəm. İstəyirəm keçim ora, həm suya yaxınıq ki, sudan tez-tez istifadə eləyə bilək, həm də ocaq yandıraq. Amma hava olduqca küləhlidir, indi tam dəqiq deyə bilməyəcəm. Rahat şəkildə ocaq yandırıb pişirə biləcəyik, amma yox. Çalışacaq ki, öhdəsindən gələk, çünki biz çöl adamlarıyıq. Çöldə isə, deməli, bütün çətinliklərə baxmayaraq, bu çətinliklərin öhdəsindən gəlməliyik və yemək hazırlamalıyıq. Odur ki, keçim həmin əraziyə. Haradan keçim rejissorumuz? Buradan keçim, buradan. Gəl, Cavid.
Geldik bura. Ağaç da yanımızda. Su da yanımızda. Gətirdiyimiz ərzaqlar isə mənim çantamda. Yağış da yağmağa başladı. Hidrometeoroloqlar bugün yağış deməmişdilər. Ancaq buna baxmayaraq yağış başladı. Ümumiyyətlə dağlıq, dağətəyi ərazilərdə bilmək olmur hava şəraitini. Gün çıxır, gün batır, bulud gəlir, bulud çəkilir, yağış yağır, yağış bitir, təzədən gün çıxır. Bilmək olmur, yəni dəyişkəndir. Amma buna baxmayaraq biz hər bir şeyin öhdəsindən gəlməyi bacarırıq. Çünki bu bizim qarşıya qoyduğumuz məqsədimizdir ki, məqsədə çatmalıyıq. Nəysə, çox uzatmayacağım. Bu ərazidə bir gözəl təyam hazırlayıb. İnşallah sonra dadına baxarıq sizinlə bərabər. Acmısınız? Rejissorumuz başını. Heç vaxt səni tox görmədim da Cavid. Sən həmişə acısan. Nəysə, çantamı açım. Eynəyimi, ən əsası çıxardım. Bayık müəllim, acmısınız? Bizim operatorumuzdur. O da acıb. Drone operatorumuz Vasif acmısan? Vasif nə acıb? Bilsin niyə Vasif acmıyıb? Ona görə ki, yolda gələndə dayandıq, qidalanmağımıza biraz nələrsə aldıq. Bütün yol boyu Vasif yiyib. Ona görə onun yeməyə yeri yoxdur. Ən əsası ac olan bizik. Ocağımızı yandırdıq. Yanır. Dəmirimizi vuraq. Sonra çaydan qaynadaq. Suyumuzu dolduraq. Qara çayın suyundan. Çaydan qaynayana qədər ciyər bu quzunun ciyəridir, körpə quzudur. Bunun üstündə olan isə quzunun üzərini örtən daxildə, pərdədir. Buna iç piyidə deyirlər. Mən isə qara ciyəri xırda-xırda doğrayıb, bu iç piyinə büküb, daha sonra mangalda közün üzərində şişə tağı bişirəcəm. Buna xan kababı da deyirlər, güləmə də deyirlər, ciyər iç peyində də deyirlər. Yəni müxtəlif adlarda adlandırırlar. Ona görə diqqət eləmək lazımdır. Yalnız qara ciyəri bükəndə, bişirəndə daha dadlı olur. Ağ ciyər, böyrək, ürək onları tək hazırlayanda göstəricisi yaxşı olur. Ona görə bunu kiçik formada edirlər, böyük formada edirlər. Kiçik formada
Xırda tənə formasında, dolması formasında deyirlər. Böyük isə kələm dolması formasında. Fərqi yoxdur. Ən əsası odur ki, köz o qədər də güclü olmasın. Köz vam xotda olmalıdır ocağımız ki, kebabımız da həzin-həzin, yəni yavaş-yavaş pişsin. Çaydanımız qaydına qədər mən bıçaqla qaraciyərlərdən kəsib, pərdədən açıb, büküb, hazır şişə taxıb qoyacağam. Közümüz hazır olduğundan sonra, çaydanımız qaynayandan sonra biz fincan çay içib başlayacağım pişirməyə. Göz haqqınızı halal eləyin, əziz dostlar. Sonra bunu istiyə verib, biraz yumuşaldıb, qaraciyəri pişəcəm ona. Bax bu formada kəsdim, qoyuram iç piyin içərisinə, üstünə duz. Duzu bol eləmək lazımdır. Qara istiyot. Biraz da pul biber. Mən acını çox sevirəm. Ümumiyyətlə, acı yemək insan orqanizminə xeyirlidir. Bir çox xəstəliklərin qarşısını alır. Ələ xüsusda onkoloji xəstəlik deyirlər, şiş xəstəliyi. Ona da çox xeyirlidir. Bizim xəstəliklər bizi bədənimizi süst halında tapır. Yəni, bədənimiz hərəkət eləməyəndə bizi süst halında tapır. Acı istiyotu yedikdə isə bədənimiz sanki titrəyişə gəlir. Yəni, başlayıb titrəməyə, ona görə bir çox xəstəliklər özünə yer tapıb çıxa bilmir. Mədə bağırsağında problem olmayan, ələ xüsusda, mədəsində problemi olmayan insanlar istiyotdan yisələr xeyirlidir. Tabi, özümü Kanal S-də yayımlanan həkim Zamiq Elişində hiss elədim. Həkim uzman Zamiq Hacıyev. Buradan da həmkərlərimi salam deyirəm. Sonra bax belə pişirik bunu bu qaydada. Qıraqlarını da qatdalayırıq. Dolma. Xanımlar daha yaxşı bilər. Dolma pişirik. Oldu dolma. Yavaş yavaş hazırlayıb yığaq ora. Haradasa bir 10 dənə, 15 dənə eləyim. Həm özüm yiyim, həm də uşaqlar məni gözləyirlər həsrətlə. Təbiətdə nə bişirsən? Dadlıdır, ləzzətlidir. Bax, bu yerləri qalındı deyə bu yerlərini eləmirəm. Təbiətdə nə pişirsən, dadlıdır. Ona görə pişirmək lazımdır. Təbiət qoyunda istirahat eləmək lazımdır. Çaydanımız da qaynadı. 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 Çayımızı töküm gətirim. Daşın qırağına dəm alsın. Çaynikimizdə su azalır. Ona görə əlavə eləyim, təzdən qaynadım. Yerlərini kəsim.
çay da kaynadı. Bir çay çək. Hava soyuqdur. Həm yağış yağdı, həm gün çıxdı. Təzdən buluq gəldi. Bilirsiniz niyə hələ bişirmirəm? Ona görə ki, köz çox zəif olmalıdır. Xan kebabının közü zəif olmalıdır ki, van pot deyirlər buna, narın bişsin. Ona görə bir çay çək. Hələ hər tərəf yaşıllaşmayıb. Ona görə də insanlar yoxdur burada, gəlmirlər. Ümumən təbiət yaşıllaşanda insanlar iyul, avqust aylarında gəlirlər istirahat etməyə bu yerlərə, bu əraziyə. Ocağın istisi vurur, ayağım yanır. Operatorumuz Faiq'de bir dəqiqədən bir mənə plan dəyişdirir. Faiq, yanıram ey qardaş, məndən yarım metr aralıda durmusan, elə bilirsən ki, mən burada kef çəkirəm. Çay. Xoruz quyruğu. Cavid, çayın rənginə bax. Bəh-bəh. Biz Azərbaycanlı olaraq çayı çox sevirik. Yaz, yay, payız, qış fərqi yoxdur. Yay aylarda olsun, qış aylarda olsun. Çayı çox sevirik. Ona görə çay içmək lazımdır. Bir də sudan da istifadə eləmək olar. Amma sudan səhər saatlarında, günorta axşam saatlarında çay içmək lazımdır. Çay içirsən, həm isinirsən, həm də vaxtı gözləyirsən ki, ocağımızın yaxşı közü olsun. Közü olandan sonra, dostlar, sizə yaxşı bir xan kebabı bişirəcəm. Səhərdən deyirlər ki, taxta 10 şişə. Hər şeyin öz vədəsi var, vaxtı var. Biz Eldən Söylə verilişinin çəkilişində Goranboyun gözəl, səfalı təbiətində, dağlar qoynunda, Ballı qayadayıq. Çoban salatı eləmək istəyirəm. Niyə çoban salatı deyirlər buna? Çox adam bilənlər var, bəlkə də bilməyənlər də bilsinlər. Çobanlar qoyun quzunu otarmağa aparanda vaxtları çox olur. Səhər saatlarında dan yeri sökülməmiş qoyun quzunu götürürlər, aparırlar örüş sahələrinə otarmağa. Vaxt çox olduğundan çobanlar öz xurcunlarından çıxartdıqları pomidor, xiyar, pendir, göy-göyərti, az istiyor. Onları başlayırlar, bax bu şəkildə, xırda-xırda, kiçik-kiçik hissələrə ayırmağa. Ona görə ki, gün ortaya qədər vaxtları çox olur. O vaxtı da mobil telefonlar yox idi, sosial şəbəkələr yox idi. Və çobanların da bu sürülərin yanında baş qatmağa bir şeyləri yox idi. Ona görə də pomidoru, xiyarı, pendiri xırda-xırda hissələrə ayırıb vaxtın çatmasını gözləyirdilər. Ona görə də bu salatın adı soban salatıdır. Bu salat da müasirləşib, indi böyük hissələrə ayrılırlar. Amma mən vaxtım var, kebabımız həzin-həzin pişsin. O məqama qədər də mən bir soban salatı hazırlayım. Yiyək. Kebabımız hazırdır. Çörəyimiz isinsin. Soban salatımız və duzumuz. Bu da bizim soban salatımız. Xına kimi, xına kimi qızarıb. İstəyirsiniz? İstəyirsiniz? İstəmirsiniz. Hamısı belə belə idi. Yaxşıdır. Bismillah. Kebab qanlı, igid canlı. İstəyirəm bunu şişdə yiyeyim. Amma yox, bak çörəyi belə bu səbəb fərqli yiyəcəm. Çörəyi belə aralayırıq əlimizlə. Bunun birini bu formada salırıq şişi belə. Biri bu daxil olur içərisində və çəkirik. İçərisində. Ağızlar o suya. Bismillah.
Goranboya geldik, Ballıqayaya. Seçtik, tamaşaçılarımız bakacaklar. Daha sonra geldik bu çayın kenarında kanka baba hazırladım. Yiyip sizinle sağolaşıram. Aslında gidin bir de yiyeyim, soymasın. Növbəti məkanlarda, növbəti həftə harda olacaq, yenidən çəkib siz tamaşaçılara təqdim edəcəyik. Bu həftəli bu qədər. Eldən söylə, komandası sizləri həm salamlayır, həm də sizinlə sağollaşır. Növbəti həftədə inşallah görüşmək müdürlə. Özünüzü qoruyun, möhkəm olun, təbiəti sevin, təbiət qoynunda istirahət edin ki, sizin də həyatınız gözəl olsun, sağlamlığınız yerinizdə olsun. Nuş olsun hər birinizə və mənə də nuş olsun, göz haqqınızı halal edin. Salamat kalın.